Salam əziz şagirdlər, hər vaxtınız xeyir. Mən Dost Akademi Təhsil və Tədris Mərkəzinin Azərbaycan dili və ədəbiyyat müəllimi Ayşə Nüqeyeva. Bu gün sizə 27 mart 2021-ci ildə 8-ci siniflər üçün keçirilmiş sınaq imtahanındakı Azərbaycan dili suallarını izah edəcəm. Suallara keçmək üçün əvvəl mətninizlə tanış olmalıyıq. Çünki 1-ci, 2-ci, 3-cü, 4-cü və 5-ci suallar mətninizlə bağlıdır. Mətnimizin adı İnci çiçəyi idi. Qışqılmaz çiçəklər sırasının nümayəndələrindən biri dərman bitkisi olan inci çiçəyidir. Qafqaziyada inci çiçəyi yabanı halda meşələrdə, kəloqların arasında günəş düşməyə yerlərdə bitir. Gövdəsi 15-20 sm hündürlükdə olan kökünsül, kökimsov, kökünsüllü çoxillik bitkididir. Kökünsül gövdəsindən iki kökyanlı yarpaq, bir neçə çiçək oxu inkişaf edir. Onun üzərində ağ rəngli, ətirli, iyi olan çiçəklər sadə saxım çiçək qrupunda toplanır. Yarpaqları iri, yaşıl rəngdədir. Qızıl-sarı damarlanmışdır. Yarpaqlar çiçək qrupunu hər iki tərəfdən əhatə edir. Meyvələri körə şəkilli, ətli, qırmızı rəngli gilə meyvədir. Bitkinin bütün hissələri acı və zəhərlidir. İncə çayının müxtəlif növləri yayılmışdır. Onların ən əhəmiyyətlisi may incə çayıdır. Bu növ Başqırdıstanda bəcərilir. İncə çayından hazırlanmış dərmanlar ürək-damar sistemi xəstəliklərində istifadə olunur. İncə çiçəyi hal-hazırda nadir bitki kimi qırmızı kitabə salınmışdı. Dahaaq birinci suala. Neçə cümlədə iki səhf yazılmış söz var? Deməli ikinci cümləyə baxırıq. Zaqafqasiyada incə çiçəy yabanı halda meşələrdə, kolluqların arasında günəş düşməyən yerlərdə bitir. Deməli burada hmm, kolluq sözü səhf yazılıb, çünki 2 qoşa l yazılmalı idi. Yəni koluqların bu şəkildə yazılmalı idi. Və burada günəş e, sözü e, böyük hərflə yazıldığı üçün yanlış yazılıb. Çünki e, günəş əgər e, termin kimi istifadə edilmirsə, müəyyən bir məsələn, astronomiya elm sahəsinə aid olmursa, termin kimi istifadə edilmirsə, xüsusi isim kimi olmursa, o zaman kiçik hərflə yazılır. Yəni burada günəş ümumi isimdir. Əgər olsaydı məsələn ə, günəş ə, yer günəş ətrafında dövr edir. Bu şəkildə olsaydı bu zaman günəş böyük hərflə yazılacaqdı. Yəni termin kimi istifadə olunacaqdı və xüsusi isim olacaqdı. Ona görə ikinci cümlədə iki səf yazılmış söz var. Məsələn digər cümlələrdə deyək ki 9-cu cümlədə hissələri sözü səf yazılıb 2 s samiti yazılmalı idi. Sonra 13-cü cümlədə Deməli, xəstəlik yazılıb, xəstəlik yazılmalı idi. 14-cü cümlədə hal-hazırda sözü defis ilə yazılmalı idi. Yəni bunlarda tək-tək səflər var, lakin ıı, ikinci cümlədə 2 iki sərf yazılmış söz var. Deməli, bir də doğru cavabımız olacaq D variantı. İkinci suala baxırıq. İşarələnmiş sözü hansı variantdakı sözlə əvəz etmək olar? Deməli, nadir sözü də incəsə hal-hazırda nadir bitki kimi qırmızı kitabə salınmışdı. Deməli, burada nadir bitki kimi yazılıb. Deməli nadir sözünə biz ələ düşməyən sözü ilə əvaz edə bilərik. Lakin bizə şərtdə deyilir ki, hansı sözlə əvəz etmək olar? Ələ düşməyən, arıb tapılan bu sözlər bu söz deyil, söz birləşməsidir. Ona görə biz bunlarla əvəz edə bilmərik. Doğru cavabımız olacaq az tapılan mürəkkəb söz, C variantı. 3-cü suala baxırıq. Mətində hansı suala cavab yoxdur? İncə çay harada bitir? Bu suala cavab var. Zaqafqaziyədə bitir. İncə çayın yarpaqları necədir? ə bu haqqında da məlumat var. Çünki ıı, yarpaqları deməli iri, yaşıl rəngdədir, nervi damarlanmışdır. 3-cü varianta baxırıq. İncət çayı hansı xəstəliklərin müalicəsində istifadə olunur? Deməli ürək-damar xəstəliklərinin müalicəsində istifadə olunur. D variantını yazılıb ki, incət çayı meyvələri hansı rəngdədir? Deməli bu qırmızı rəngdə idi. Səhv eləmirəmsə, aha qırmızı rəngli gilə meyvədir. Y e variantna yazılıb ki, inci çiçəyinin kökü neçə santimetr dərinliyə uzanır. E, bu haqqında heç bir məlumat yoxdur. Düzdür, gövdəsinin uzunluğu var, 15-20 sm-dir. Lakin kökünün hansı dərinliyə getdiyi haqqında məlumat yoxdur. Demə 4-cü suala baxırıq. Hansı cümlədə işlənmiş 3-cü növ təyinsiz söz birləşməsi mübtəda rolundadır? Deməli, bilirik ki, 3-cü növ təyinsiz söz birləşməsi Ə birinci tərəf müəyyən yiyəlik halda olur, ikinci tərəf isə mənsubiyyət şəkilçisi ilə işlənir. Məsələn, onun kitabı, məsələn, həyat məktəbin həyyəti. Birinci tərəf, yəni birinci söz yiyəlik müəyyən yiyəlik halda, ikinci söz isə mənsubiyyət şəkilçisi ilə işlənir. Deməli, gəlin baxaq 9-cu, 10-cu cümlələrə. 9-cu cümələdə yazılıb ki, bitkinin bütün hissələri acı və zəhərlidir. Ə, e, necədir? Acı və zəhərli idi. Nə? Bitkinin bütün hissələri. Oldu mübtəda və oldu üçüncü növ tənis söz birləşməsi. 10-cu cümlədə də incit çayının növləri yayılmışdı. Nə yayılmışdı? İncit çayının növləri. Bu da oldu üçüncü növ tənis söz birləşməsi və mübtəda rolunda çıxış etdi. Demə, doğru cavabımız olacaq 9.10 B variantı. 5-ci suala baxırıq. Mətninə neçə xüsusi isim işlənmişdi? Xüsusi isim bilirik ki, böyük hərflə yazılır. Ə böyük hərflə yazılır. Deməli, burada Zaqafqaziya sözü var xüsusi isim. Məsələn, burada dinər sözü böyük hərflə yazılması biz demişdik ki, yanlışdır. Yəni burada xüsusi isim deyil, ümumi isimdir. Sonra burada var Başqırdıstanda Bir də qırmızı kitab. Bu üç söz, xüsusi isimdir və böyük həf ilə yazılmalıdır. Qırmızı kitab da, qırmızı kitab həmçinin də mürəkkəb sözdür. Mürəkkəb adı daha doğrusu. Deməli, beşdə də doğru cavabımız olacaq üç söz y variant. 6-cı suala baxaq. Verilmiş xüsusiyyətlər hansı sözə aiddir? Saydır, məsibətə görə dəyişə bilər, özündən sonra gələn isim yalnız cəmdə olur. Deməli say saydır baxırıq. Variantlarda hamısında say var. Deməli özünə nisbətə görə dəyişir. Mənim ağzım, sənin ağzın, onun ağzı bu mənsubətə görə dəyişmir. Mənim onlarla, sənin onlarla bu da mənsubətə görə dəyişmir. Mənim birinciyim, sənin birinciyin, onun birincisi, bizim birincimiz. Bu mənsubətə görə dəyişir, amma özündən sonra gələn e, isimlə yalnız cəm də olur yanlışdır çünki birinci siniflər deyə bilərik. 3/5 şim bu mənsubiyyətə görə dəyişmir. Deməli e variantı doğru olacaq, olacaq. Niyadımıza salağ ki yadımızdan çıxarmayaq ki daha doğrusu bir çox bir sıra saylarından sonra gələn isimlər hər zaman cəmdə olacaq. Bir çox bir sıra saylarından sonra gələn isimlər yalnız cəmdə olacaq də bir çoxumuz, bir çoxunuz, bir çoxları. Bunları məsufuta görə dəyişə bilərik, həm də nitq səsi olaraq yenə saitdir. Doğru cavabımız oldu E ye variantı. 7-ci suala baxırıq. Hansı sözdə uzanan sait səsi var? Deməli, elə A variantında abunə. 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 Burada u sait səsi uzanmır. Taxta sözündə heç bir uzanma yoxdur, yuva sözündə yoxdur, qarış sözündə yoxdur, buruğan sözündə də yoxdur. Yəni abunə demirik də, abunə deyirik. Müəyyən dərəcədə uzadırıq o hərfinin səsinin. E, 8-ci suala baxırıq. Hansı frazeoloji birləşməni həm sabit, söz birləşməsi, həm də həqiqi mənalı da işlətmək olar? Deməli, sabit bilirik ki, e, sabit söz birləşmələri ifadəoloji birləşmələrdir, tərkibcə dəyişməyən, dildə hazır şəkildə olan. Sərbəst söz birləşmələri isə həqiqi mənalı birləşmələrdir ki, hansı ki biz bunu dəyişə e, bilərik, bir-birinə ayıra bilərik. Başına cin vurmaq. Deməli, insanın başını həqiqətən cin vura bilməz. Ona görə bu doğru deyil. Yəni həqiqi mənada işləmir. Qara yaxmaq. Bu isə həm e, frazeoloji birləşmə kimi işlənir, həm də həqiqə, həqiqi mənada işlənir. Məsələn, qara yaxmaq. Deyir ki, o, o qızın adına qara yaxdı. Yəni yalanan söz çıxardı bu mənada. Bir də var deyir ki, divara qara yağdı, yəni qara rəng yağdı. Bu mənada. Yəni həm ə, sabit söz birləşməsi kimi, həm də həqiqi mənada işlətmək olur. 9-cu suala baxırıq. Hansı sözdə leksə şəkilçisi yoxdur? Deməli, fitnə sözündən fitnəkar düzəlir. Məsələn, fitnəkar, sənətkar, sehrkar. Bunlar ə, yəni kar ə, az məsuldar bir variantlı şəkilçidir. Sonra B variantında birlikdə birlik bir sözündən birlik yaranır. Yəni burada leksi şəkilçi var. Bədahətən bədahət deyən söz yoxdur. Yəni bu sadə sözdür. Qism deyən söz var. Qismən dur sözündən durğuz yaranır. Bu da az məhsuldar şəkilçidir. Demə 9-cu doğru cavabımız oldu C variantı. 10-cu suala baxırıq. Azalma dərəcəli sifətlərdən biri morfoloji yolla yaranmışdır. Deməli bilirik ki, e, sifətin 3 dərəcəsi var: adi, azaltma və çoxaltma dərəcəsi. Adi dərəcədə heç bir dəyişiklik olmur, yəni ın, şəkilçi əlavə etmək, hissəcik əlavə etmək olmur. Azaltma dərəcəsi isə morfoloji və sintaktik yolla yaranır, həmçinin də çoxaltma dərəcəsi. Deməli, e, morfoloji yolla yaranarkən biz burada -şın, -trak, -imtrak bu e, şəkilçilər vasitəsilə daha çox düzəldirik. E, sındıq yola yaranarkəse kəm, təhər, ala, açıq az sözləri vasitəsilə yaradır. Deməli kəm, ə, təhər, dünqara, dün burada çoxatma dərəcəsindədir. Ona görə də doğru cavabımız olacaq: dəli, so, soşun, intraq, ıraq bunlar azatma dərəcəsi yaranı yaradır və morfoloji yollar. Sonuncu suala baxırıq. Hansı sözlərin əsas vəzifəsi numerativlik olmasa da numerativ söz kimi işlənə bilər? Deməli, bəzi sözlər var ki, onlar həm numerativ söz olub, həm də digər nitqselər olur. Yəni onların əsas vəzifəsi amma numerativlik olur. Bəzi sözlər də var ki, onların əsas vəzifəsi numerativlik deyil, sadəcə olaraq numerativ söz kimi işlənə bilər. Məsələn, tay sözü numerativ söz kimi işlənə bilmir ə daha düz işlənə bilər. Lakin əsas vəzifəsi numerativlik deyil. Amma litr sözü, ə, dənə sözü, sonra cüt sözləri ə, numerativ söz kimi işlənir. Deməli, dən litr, dənə və cüt sözlər. Baş ədəd dəstə numerativ söz kimi işlənsə də, əsas vəzifəsi numerativlik deyil. Deməli, 12-ci suala baxırıq. Uyğunlaşdırım. Xeyli, çox, bir çox. Deməli, bayaq e, mən dedim ki, bir çox, bir sıra sözlərindən sonra gələn, e, saylarından sonra gələn isimlər yalnızcə cəmdə olmalıdır. Onu da yadımıza salırıq və bir çoxun qarşısına A variantı yazırıq. Yəni 3-ə olur A variantı. Sonra xeyli ee bir də var ki, çox onlarla, yüzlərlə, minlərlə, on minlərlə bu tipdə olan qeyri-müəyyən saylarından sonra gələn isimlər həm təkdə həm də cəmdə işlənə bilər. Baxın, bir sıra, bir çoxdan sonra yalnız cəmdə. Çox, onlarla, yüzlərlə, minlərlə bu tipdə olan qeyri-müəyyən saylarından sonra gələn isimlər həm təkdə, həm cəmdə, digərlərində isə, yəni digər qeyri-müəyyən saylardan sonra gələn isimlər isə yalnızca təkdə işlənir. Deməli, bir çox olur yalnız tək, çox olur həm tək, həm cəm, ona görə də 2-ci variantı 1-ə 2-yə C variantı, 1-ə isə B variantı uyğun gəlir. Deməli 1B, 2C, 3A doğru cavabımız olacaq C variantı. 13-cü suala baxırıq. Sintaktik əlaqənin neçə növü var? Deməli sintaktik əlaqənin 2 növü var: tabellik əlaqəsi və tabesizlik əlaqəsi. Doğru cavabımız olacaq A variantı. 14-cü sualda yazılıb ki, neçənci cümlədə qayıdış növdə işlənmiş fel var? Deməli qardaş növbə bilirik ki, ul, il, ol, ür, un, in, un ü şəkilçilər vasitəsilə yaranır. Deməli burada ə, hərəkət öz-özünü icra edir. Yəni heç kənar ə, kənardan heç bir qüvvə buna təsir etmir, həmin fel, həmin hadisə. Məsələn biz bayramda uşaqlarla deyib gülüb şənlənirdik. Ə, biz şənlənirdik. Ümumiyyətlə burada ə, un, in, un ü Ülül üv şəkilçisi yoxdur çünki şən sözündən şənlənmək. Burada lan lən şəkilçisidir. Ona görə A variantı ümumiyyətlə götürmürük. B variantına baxırıq. Nadirin dünən gördüyü izlər bu gün silinmişdi. Deməli izlər öz-özünə silinə bilməz. Deyərək onu kimsə silsin. E variantına baxırıq. Kursumuzdakı şairlərin dəslərinə ciddi fikir verilir. Dəslərə öz-özünə ciddi fikir verilməz, kimsə tərəfindən verilir. D variantında yazılıb ki, müqəttəs torpaqlarımız 30 ilə yaxındır ki, düşmənlər tərəfindən ayaqlanır. Deməli, bu da e, yəni öz-özünə ayaqlanmır torpaqlar, kimlərsə tərəfindən ayaqlanır. Y variantında isə igidlərimiz düşmən güllələrindən müdafiə olunurdular. Burada isə e, öz-özlərinin müdafiə olunur, yəni özləri özlərini müdafiə edirdilər. Ona görə hərəkət öz üzərində icra olunur və ol sözündən olunmaq feili mm, yaranır. Deməli 15-ci suala baxırıq. Mənsubətə görə dəyişə bilən əvəzlikləri göstərim. Əvəzliyi göstərim. Deməli kim isənin, kim isəsi, kim isə ə, isəmiz, kim isəniz. Bu şəkildə mənsubətə görə dəyişmək mümkün deyil. Ona görə A-nı götürmürük, B-yə baxırıq. Mənim nəsəm, sənin nəsən, onun nəsəsi. Bu şəkildə də mənsubətə görə dəyişmək olmadığı üçün B variantını da götürmürük. Mənim həminim, sənin həminin. Bu da mənsubətə görə dəyişmir. Mənim hamım olmasa da, bizim hamımız, sizin hamınız, onların hamısı, onun hamısı. Bu şəkildə mənsubiyyətə görə dəyişə bilərik. Məsələn, mənim hərəm, sənin hərən, onun hərəsi. Bu şəkildə mənsubiyyətə görə dəyişmək olur. 15-də də, də cavabınız olacaq, D variantı. Suallarımızı bitirdik. Dinlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun.